Perollar kəndindəyəm. Qarabəyin evi. Aybəniz xanım bu haqda mənə Facebookda yazmışdı. Yolum düşmüşkən tanıyan adamlardan soruşub bu evi tapdım. Deməli bu evin sonralar belə ətrafından biraz artırılıb, amma əsas hissəsi və mərkəz hissəsi qədim evdir. Bu Qarabəy Muğam məktəbi olan mülkün sahibi olan Qarabəy deyildi. O başqa Qarabəydi, bu başqa Qarabəydi. Araşdırmışam. Nəvəsi bu haqda mənə yazmışdı Aybəniz xanım. İki ailə yaşayıb burada. Biri elə Qarabəyin öz nəslinin davamçıları, öz ailəsi. Biri isə digər ailə olub. Ətrafdakı evlərə də bir baxaq. Pərəhollar kəndi. Buralarda qarğıdalı əkibmiş ermənilər. İşğaldan təzə azad olunanda gələn dostlar, yoldaşlar deyir ki, burada qarğıdalı əkibmişlər. Həmin Pərollardakı Qarabəyin evinin elə bil ki, evlə üzbəüz dayananda bu sağdakı evdir, qonşu ev. Həyətində isə belə bir çaydaşından belə bir yardımcı tikili var. Buradan elə bil evin qabağına yol olub sanki. Baxın, yəqin ki, bu vaxtdan qalıb. Bax, hər iki tərəfi bardırlı. Çox gözəl, çox koloritli, çox özünə məxsus memarlıq üslubu və çalarları olan evlərdir bunlar. Bu da onun arxasındakı ev. Günəşin artıq axşamdır, günəşin batdığı vaxtı. Heç bilmirəm, görünəcəkmi? Bu qazıntıda kəhriz yeri. Kəhriz yerin, bəli mə? Bəli. Bomboğu işi də, yəni qaçıç yolu üçün. Bəli. Bax, belə düzəldiblər. Yəni buradan gir, ged əskərəndə qara qayanın altına çıx. Bax bura, bu, bax bu bura. Buranı deyirsiniz? Buranı indi dolubdur. Oradan mı dəyib bilmirəm. Həmən kəhrizdir. Bu kəhriz də bilirsiniz nətərdir? Bildiyimiz yerin o Ağdamdakı. Bəli, bilirəm Ağdamdakı mənsubdur. Murad bəylən məşhur kəhriz. Bəli, bəli. Bax, hemen kəhrizin üstünü belə qazıblar ki, buradan rahat qaçıb getmək mümkün olsun. Arxası bəri Qaradaşdan tikilmiş Pərollar məktəbi. Deyib bu uçuq binanın qabağında ki, bəli, sal bir divarı qalan. Sal divarı qalıb, onun ortasından top keçmişdi. Dağıdıb qalan yəqin. Bəli, qalan odur. Onda elə birinci müharibə vaxtı bu biz işğal olunmamışdan, hələ biz Ağdamdan çıxmamışdan ora bəli dağılmışdı.